Kanalıma hoş gelmişsiniz. Bugün oldukça zarif ve lezzetli bir pirog hazırlayacağım. Kesmikli glazurlu pirog. Eğer siz de benim kimi kesmikli şirniyatları sevirsinizse, bu resepti mütlak sınamalısınız. Evvelce yumurtaların üzerine bir çimdik duz ve şeker tozu əlavə edip, yumurtaların həcmi artana ve ağarana kadar mikserin yüksek süratinde karıştırırıq. Daha sonra isə növbə ilə xama və kəsmiyi də əlavə edib qarışdırmağa davam edirik. Onu da qeyd edim ki, bütün ərzaqlar mütləq otaq temperaturunda olmalıdır. Ən sonda isə ələkdən keçirilmiş un və qabartma tozu əlavə olunur. Bu tip reseplərdə keksin qəlibdən rahatlıqla çıxmağını istəyirsinizsə, keks qəlibi əvvəlcədən kərə yağı ilə yaxşıca yağlanmalı və dondurucuya qoyulmalıdır. Pirogumuz 180 dərəcə isidilmiş sobada 40-45 dəqiqə bişirilir. Üzərinə zövqə görə şəkər pudrası və limon şirəsindən ibarət glazur da hazırlaya bilərsiniz. Nuş olsun, hələlik!